Gözlerim seni gördü, oldu bilmem hastası. Gönlüme ilan verdi, bilmem benim başkası. Gözlerim seni gördü, oldu bilmem hastası. Könül bağladım, elimi sokup, sensiz kalıp ağladım. Gözlerim yuhu sahillere yalanırıq, bağrına uzanırıq. Benim sosyal şəbəkələrdə bir trend olan şeirim var Şəfək. Elə bu mövzudan söz düşmüşkən istəyirəm onu da deyim burada. Ne gelsin? Musiqisi toydu da bu toy. Burada ürəyimizi boşaltmalıyıq. Allah Feliye'ye ömür versin. Feliye ama sen mövzun üstünü oxumuram ha. Maşallah hələ sənin o qozalıq vaxtlarına soxma. Hələ ahıllar cədvəlində mən səni görürüm. Ay qocalıq, niyə kəstin üstümü? Axı öz yükümü dağdan indirəmirəm. Elə əzniyəm ki döyülmüş kimi səhərlər çırağı söndürəmirəm. Bilirsənmi nədir qəlbin yandığı? Ora, bura çəkəmirəm sandığı. Əlimlə qırdığım qozu fındığı indi çəkişlə də sındıramıram. Divardan asılan o xallı gələm, baxdıqca üstümə üstələyir qəm. Baxıb ata sarı balaca nəvəm, baba mindir deyir. O ata mindir deyir, mindirəmirəm. Ay qocalıq, niyə kəstin üstümü? Öz yükümü dağdan indirəmirəm. Bütün ağsaqqalların, qocaların əllərindən öpürəm. Cavanlara da, ahıllara da qocalıq, uzalıq arz edirəm. Hoş gəldiniz. Sağ olun, var olun. Sen uzan her bir hatanın borcudur ki Özgür anasının bile güzel ehli Müslüman neresi. Benim de kalbimde bir arzum vardı, aziz meclis ehli, sizleri bilen toy günlere mihman.